Salam sevgilim. Yeah. Mənimi sevmədin. Yo. Çox yalvardım ama mənə vermədin. Bu. O şəkilləri özündə saxla. Yeah. Ağla, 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 ağla. Ey o, mən də sevirdim bir baxda. O mənə attı getdi. Gözlər mənsur, mənim içim doludur. Yeah. Qarşımda qız soxdu, seçim doludur. Yeah. Yaydı ama mənə soyuqdu, üşüyürəm. Nə olsun ki, mənim içim doludur. Qınama məni, rəsmin itibdi, yaddaşı. Yeah. Qız dedi, haradasan dedim, başı ağrıyır, mənsurum. Ona dərmanlanmalıyam. Ha, mən də bir vaxtlar mən də sevirdim ayrı sözü. Dedilər o qız səni atıb. Mən elə deməliyəm mən. Ay bir də burada mənə sözü. Gözlə də mənim də sözlərim. Sən çaşırsan. Sus. Mən baş vuran prosto mən rəf deməliyəm. Ya sus, sən çaşırsan. Dostum. Hey, friend. Sən çaşırsan axı. Sağ ol.